Dostlar, bugün her birinizi İstanbul'dan selamlayıram. Kısa bir kadr seçim, dostları unutmayalım diye. Her birinizi İstanbul'dan selamlayıram. Hoş gördük. Afganistan'da bugün tam başka bir mevzuda kısa bir de olsa bir video çekeyim, dostlarına paylaşayım. Hal-hazırda İstanbul şehrindeyim. Buyurun dostlar, bakın. Gezmeye gelmek isteyenler her biriniz gelersiniz. Kapalı Çarşı mekanındayım. Burada bir belediye binası ve mescid meydandı. Kısa bir da olsa bir balazı çektim. Dostları unutmadım. Onlar da baksın. Herhalde dostlarınız her birinizde nasip olsun. Tatilde ya da neçə günlük istirahat eləmək üçün İstanbul şəhərinə gələ bilərsiniz. Gözəl Türkiyəmizin bayrağı dalğalanır. Biraz günün isti vaxtıdır deyə dostlar. Gediş gəliş azdır ama çarşıda her şey eləmək çox çətindir. Hər günündən artıq çox demirlər. Meydan biraz boşdur. Beləliklə dostlar, sağ olun hər birinizlə, sağ olun, salamat qalın. Qısa da olsa bir çəkiliş etdim, dostlar baxsın bir İstanbul'un kiçik bir yeri də olsa görsünlər hər birinizdən. Öncədən təşəkkür edirəm. Mövzudan uzaq video olsa da baxsınız, bəyənsəz də, bəyənməsəz də təşəkkürlər. Sağ olun sizlərlə, növbəti videolarımızda görüşərik. Hələlik.